Yəni qadınlar evli kişilərə daha çox maraq göstərir. Bəli, yəni biz statistikaya baxdığımızda Aha. bir kişi daha çox belə məsələn evli və yaxud da ki münasibəti olan qadından uzaq durur. Amma baxdığımızda görürük ki, qadınların arasında evli ya da münasibətdə olan kişilərlə birlikdə olma, münasibətdə olma statistikası çoxdur. Niyə? Niyə qadın evli kişilərə göz tikir belə deyim? Bunun çox maraqlı bir açıqlaması var. Baxın, biz bütün söhbətimizin əvvəlində də, axırında da biz dedik ki, qadın özündən güclü bir kral istəyir. Aha. Onu seçməyin ən rahat yolu sizcə nədir? Seçməyin ən rahat yolu tanımaqdır da. Necə tanıya bilər ən sürətli? Ən sürətli ətrafında gərək olsun ki, tanısın, hə? Bir qadının gözündə kişinin ən dəyərli olduğunu dərhal biləcəyi kriteriya o kişinin başqa qadınlar tərəfindən seçilib seçilmədiyidir. Qadınlar başqa qadınlar tərəfindən seçilən və tələbat görən kişilərə meylli olurlar. Çünki qadının şuuraltı zehni deyir ki, bu kişi müəyyən bir yerə gəlib, müəyyən bir uğur əldə eləyib, özünü yetişdirib və digər xanımlar tərəfindən artıq seçilib. Yaxşı malın alıcısı çox olur. Deməli, bu yaxşı məhsuldur. Deməli, bundan münasibət qurmaq olar. Ona görə də onu əldə etmək istəyir, ələ keçirtmək istəyir. Bu səbəbdən də qadın, fikir verin, məsələn, qadınlar həmişə ətrafında çox qadın olan kişilərə maraq göstərirlər. Hansı kişinin ki, ətrafında çoxlu qadınlar var, başqa qadınlar tərəfindən bəyənilir, sevilir, digər qadınların o kişiyə marağı çox olacaq.